Herkese salam dostlar, yeni bir oyun videosuna hoş geldiniz. Bugün Bambazo'nun 9. bölümüyle karşınızdayım. Bu şey yani 9. bölüme keçmişik. 8 bölümünə vaxt çekmişik, haberim yoktu. Bugün istəyirəm artık bu garajımızı, yani bildiğimiz kimi, həll eləyək əməlli başlı. Garajımızı həll elədikdən sonra, yani bizim hal-hazırda orada bir 4 paçok şurupumuz var, 100 litrlik. Yani onları həll eləmişəm, qalıb orada. Aparıb onları satarıq, sonra təzdən gəlib o istehsal edilərimizi doldurarıq onun içine. Ona əlavə olaraq, bizə lazımdır bir dəqiqə odun, yani hansı odundan lazımdır. Bu var ya, bu şəffaf. Şeffaf deyim ki, bu ağ renkli odun var ya, bundan lazımdır bize. Orada biraz doğramışam. Bilmiyorum çatacak yoksa çatmayacak. Çatsa laf yaxşı. Çünkü garajı diken adam hemen ki. Bizden o kadar odun istiyor. Şurupları da atmışam buralara. İttifat olacak. Bunları yığın bu taraftan. Bu da kalsın burada. Bu diskdeki yani birinci bölümden almışam. Mesela ikinci bölümden almışam. Qalıb burada. 500 dolar pul vermişim. Bunlar aslında 3 tane de alıp. Bir tane bu diskleri değişebilirsem. Teker zat alıp. Bunun bir tane əməlli başlı değişebilirim. Bunun qabağı buferin zaten. Hamısının əməlli başlı düzeltmek lazım. Niye? Çünkü yani pulumuz artırılması ile yani gələcək yavaş yavaş. Hələ ki gəlməyib düzdür. 149 dolar pulumuz var. Ondan əlavə olaraq da bizim burada benzinimiz artıq bitib, bitmək üzrədir. Bunu ataq hələlik bunun içinə. Şəhərə birdən yolumuz düşüb eləyər. Oradan benzinimizi alıb qayıdarıq. Bu arada əgər kanala yeni gəlmisinizsə aşağıdan kanala abunə olub videoları aşağı yaza bilirsiniz. Həm dizində bildirimleri açaraq yüklənən videoları həmən dəqiqəyə yəni izləyə bilirsiniz. Ola niyə dəydi bura? Tədə tikən ağaclar gəlir böyüyür yavaş yavaş. Saxla görək burada. Görək odun pesimiz sönüb ya kişi. Bak burada 4 dənə yüzlüyü var ki bunları satmaq lazımdır. 40 dənə buradadır. Hələlik bu odunları ataq bunun içinə yavaş yavaş həll eləsin. Çünki orada generator işləyirdi onsuz da. Onsuz da yığılsın bunun içinə də fərqi nədir ki. 4 dənə odun kifayət eləyər temperaturu için. Sadəcə olaraq gedirəm deyə çox doldurur bunun içinə. İndi gedirəm bunları satmağa. Onları satacağım deyə istəmirəm. Gedib gəlinə qədər sönsün. Amma böyük ehtimal ki sönəcək. Prosta nə qədər gedər gedər də. Qoyaq o qədər də geçsin. Aha. İkisini də elə salacağım, olsun da bu qədər. Patlayacaq bir dəqiqə təzdən. Çıxmaz söylə, ayda. Eyvi yoxdur, bir dənədən işin olmaz. Buradan bir dənə, bir səqan şurupumuzu içək. Bunları qoyaq maşınımızın arxasına. Keçən bölümün sonunda, yəni maşınımız faciəvi şəkildə düşmüşdü dağdan aşağı. O necə həll elədim? Oyunu yaddaşa yazmamışdım deyə, yəni çıxdım oyundan girdim. Ona görə biraz geridən başladım, düzdür. Orasını həll elədim özüm, yəni videodan əlavə olaraq bu formada. Gedək bunun 4-ünü də sataq, 5-ci gündür bu gün. Rahat sata bilərik. Gedək bunların 4-ünü də sataq, oradan benzinimizi alaq. Alojiyə bir dənəsi düşdü. Ola bir dəqiqə dayan. Sonra qayıdıb bu ağaclarımızı yığaq ora. Garajımızı həll eləyək. Garajı həll eləyənə qədər 4 paçok da bundan çıxardarıq, aparıb yenə satarıq. BMW-yə də yavaş-yavaş düz qoş eləyərik, qabaq buferi, arxa buferi. Yalandan altında işıq zad vurmuşam. Düzdür, bəzi motor detallarını dəyişmişəm. Yenə də dəyişər yəhər ehtimala qarşı. Gedək şəhərə görək nə olacaq. Görək bu daydayımız burdadırsa Məmməd kişi. Buna da bir dənə salam verək. Salam verək o dostluğumuz bununla artsın. Bundan nə vaxtdan da odun satıb eləmirəm. Yazı bəlkə də burada soyuqdan ölür. A bununla dost ola bilmirəm. Yoxsa niyə ola bilmədim ki mən bununla dost? Yəqin odun vermirəm deyə ona görə. Gedək. Neyse. Ne vaxtandır maşın ölüxanasına da gedib eləmirəm. Jakobdu kimdi ondan dostluğumu artıbsa. Girin maşın ölüxanasından görürüm lazım əşyalardan zaptan götürək satıb eləyək. Dəmirimiz dümürümüz də varsa da aparıb ona sataq da yəni. Pul da əlavə puldu. Ala daba. Ay gözlə gözlə ayda. Bunun biri 200 dollar deyə qardaş. Mən bunu sağa sola səpəliyirəm. Qapını bağlayaq, qapı qalıb açıq. Benzin batsokumuz orada, 4 dənə də batsok arxada, şurup batsokları. Sakit-sakit sürək. Keçən bölüm kimi yəni buradan aşağıya aşmayım. Aşmışdım buradan aşağıya kişi. Dostumuz da buradadır. Bilmirəm tay nə satır, nə satmır. Gedək bunları sataq qaydanda baxarıq ona da. Alına biləcək bir şey varsa onu da alarıq. Səhv gəldim ama. Saat 16:40, 18:00-da bura bağlanır. Bağlanmamış gedim satın bunu. O işləmir keç bura. Hayda. Niye işləmir? 16:00-a qədər işləyirmiş. Bugün də 5-ci gün. Nəfis oldu bu. 6-cı gün bazar günü işləməyəcək. 2 gün gələk mən bununla şey eləyim. 2 günümüz elə bir ki boşa gedəcək də. Heç nə, qayıdaq dala. Gedək onda qarajımızı həll eləyək. O vaxta kimi 2 gün keçər yəqin ki. Sonra gəlib bunu satarıq. Onda gəlmişkən gedək maşının benzinini dolduraq. Bir paçokda benzin alaq. 2 benzin bizə lazım daha hal-hazırda. Başqa da heç nə ehtiyacımız yox. Benzindir. Benzindəki şurup istehsal edirik. Oradan da ki odun lazımdır bizə. Başqa da heç nə. Bunları bir dənə sağ-salamat aparım. Çatdırım arxaya. Bəlkə də qoyardım gərək burda. Ay bu hara gəldi? Biraz yaxın sürdü. Gedək bunlara bir dənə salam verək görək. Nə edirlər dostlarımız? Bunu ala bilmədim mən onu. Bunu ala bilsəydim. Bəlkə bura təkər qoyub burada eləyirəm bunu. Ha, deyir təkər yoxdur burada. Disklə təkər alıb burada birləşdirə bilərəm deyə düşünürəm. Altılığı almışam bir dənə bundan. Bundan bir 3 dənə də alaram. Burada da 3-4 dənə də təkər alaram. Hansılardan alaram? Posta, Summer, yay təkəri, sportlardan alaram qəşəng va bundan. 200 299 dollar. 4 deyin dostlar. Bağlı da bura. Ay da burada bağlandı. Mən
diyen var gözde. İndi benzin de alamadım görsen. Oyunu yaddaşa da yazıp eləməmişəm. Gerek gözleyeyim ki 2 gün keçsin. Düzdür benzinə 1 gün lazımdı. Obrusuna 2 gün lazım. 2 saat təkərə baxamaqdansa benzini alıp çıxsaydım. Görsən, yalan yerə gözlədim orada. Bu da bağlayıb gedər. Yo, bu buradadır. Buna da ehtiyac yoxdur. Pul olmayandan sonra ne edirəm ki onu? Kör peşman qaydaq arxaya da tayına qaraq. Nəsə bugün işlərimiz tərs getdi bizim. Hamısı bağlı oldu. Ola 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 gözlə. İdana varsan sən. Nə də? Bunların maşın sürmə tərzində fərqlidir. Az qala düşmüşdü yerə yams. Yaxşı keçmişdi düşmən. Qaydım arxaya. Səhər asılsın. Təzdən qaydım arxaya. Açaqlarımız qalsın burada məncə. Bunları satacağam sabah. Yox bir sürü gün. Yox o bir sürü gün. Çünki 6 bazar işləmir. Benzinimiz qalıb orada. Nə qədər ki benzinimiz var. İstəyirəm bir dənə oyunu yaddaşa yazım. Sonra yatım durum. Gedim odunları yığım. Oradan da gedim o qarajın odunlarını yavaş-yavaş dolduraq. Bu açılsa da prosto. Bundan bir dənə yeyək. İçməyə ehtiyac yoxdur. Enerji lazımdır sadəcə bizə. Dur ayağa da neçə saat saxıran tərəfində oynasan. Yataq duraq tez səhər açılsın o vaxta kimi də benzinimiz qutaracaq. Yəni duranda radiator sönmüş olacaq məncə. Dediyim kimi radiatorumuz sönmüşdür. Sönməyib. İndi sönmüş olacaq radiator. Aha söndü. Radiatorumuz da belə söndü. Odunlarımız orada. Deməli bunu götürürük. Benzin basofu qalsın. Oradan şəhərə gedərəm. Burada bizim nə qədər odunumuz var. Yəni bu odunun kifayət edib etməyəcəyini dəqiq bilmirəm. Bunları bir partiya aparaq. Ondan sonra da əgər lazım olsa yenə bundan kəsib doğrayıb aparıb verərik. Yəni ki ona da qarajımızı versin də bizim. Maşınların hərəsi bir dərədədir. Məsələn, məsələn yığaq qarajımıza. Yağış sad yağanda tam maşın batıb eləməz. Gecə vaxtı gəlirlər, cızı verirlər maşını, çıxıb gedirlər. İnanmıram bəs eləyir, burada çox bir şey yoxdur axı. Ümumiyyətlə burada bir şeyin olub olmadığını nə bilim vallah. Yığ, hamısını yığım tez-tez. 10-15 dənə odundur burada. Çox odun olduğunu çox da fikirləşmirəm. Az oldu. Arxası heç təmiz olmadı. Eyb yoxdur, aparaq ən azından sayını da bilərik də nə qədər lazımdır. Ona uyğun gətirərik təzdə. Prosta bu odunları bu formada aparmalıyam, yoxsa yəni kötük formasında aparmalıyam. Dəqiq bilmirəm. Doğramışam birbaşa aparacam belə. Təsəvvür eləndi kötük formasında istəyə. Təzədən bunları gətirim dala, bunları yandırım ya da ki buradan oradan sataram bunu elə. O bir tərəfdən sataram. Qaydaram arxaya kötük yığaram. Kötük yox edə çatacaq, çatmayacaq heç onu dəqiq bilmirəm. Ola. 2 dənəmiz qaldı. 2 dənəni də ataq bunun içinə. Sonuncunu da atdıq gedək yavaş-yavaş. Bahara düşürsən mən səni bura qoyuram, sən düşürsən yerə. B. Ehtiyatla sürümündə yer göyə dağılmasın. Ağaclarımız da yavaş-yavaş böyüyür. Onların da kabelin zadını çəkək. 32 dənə ağac hal-hazırda birləşib bizim o evə. Onu qaldıra bilsək 40-a 50-yə. 40-a qaldıracağıq, 50-yə də qaldırsaq lap bomba kimi olacaq. Daha tez istehsal eləyəcəyik də şurubdan. Çox pompalayacağıq. 32 dənədən aradası nə bilim. Ocağı dolduruyam, 30-40 şurub gəlir. Yoxsa daha az gəlir, 20-25 gəlir, dəqiq bilmirəm. 50 dənədən gələr də aradası bir 50 zat. Birindən bir gəlir bəlkə, dəqiq bilmirəm. Gedək-gedək görək bu Məmməd kişi bu odundan istəyir. De bizden. Aha, bəs elədi. Saxlayaq bir dənə ona salamlaşaq. Deyək ki, tay Məmməd kişi, səninlə işimiz gücümüz qurtardı da bizim. Nətərsən, nə var nə yox. Gedək görək qarajımız necədir, nə haldadır. Qaraj ümumiyyətlə var orada, yoxsa bizi aldatdı bu. Amma birinci ilk növbədə şəhərə getməliyəm. Şəhərə getməsəm, yəni arxaya qayıtmağa mənası yoxdur. Çünki oyunu yaddaşa yaza bilməyəcəm. Səhvən maşını söndürdüm, aç gözlə görüm. At ikinci skorsa getdik. Gedək şəhərdə benzinimizi dolduraq, birbaşa qayıdaq arxaya. Onsuz da heç bir yer işləmir, səhv eləmirəmsə. 6-cı gündür də ona görə. Əslində 6-cı gün işləyir. Prosta bizim pulumuz yoxdur da, yəni 140 dollara nə ala bilərəm. Mənə lazım olan yer birinci gün işləyəcək, bidonları satacağam orada. 4-ü 800 dollar oradan pul gələcək. 4 dənəsi 800 dollar eləyəcək. Onu səhərsi gündə gedib onun boş bacaqlarını götürərəm. Qaydı bir partiya doldurub yenə aparıb sataram. Konkret yəni pulumuz olacaq. Yaxşı ki boş bacaqları götürmək olur, yəni bacaqları qaytarır da. Mən elə bilirdim heç qaytarmır o bacaqları. Bunlar işləyirlər, ha bunlar akula şeydilər. Hər gün işləyirlər bunlar. Super anı. Birinci bunu aç. Ola. Ara geçsin. Aç görək bunu. Saat 8:51. Bunlara bir dənə də salam verim təzdən. Yes sir, yes, doldur. Bunu doldurmağa ehtiyac yoxdur, heç bunu çox istifadə edilməmişəm. Hələ ağzına qədərdir. 5-6 litr, aynə 5-6 litr. Yüksə 20 dollarımız getdi. 15 dollar, 16, 17, 20 dollar getdi konkret. 25 dollara yaxın getdi. Bunu da bağla. Dağılıb eləməsin sağa sola. Bunu güc balayla qazandın olsun da. At bura. Bunu da açaq, ver görüm bura. Bunu da dolduraq təzdən. Gedək oyunumuzu yazaq yaddaşa, təzdən qoyaq. Ağaclarımız da yansın yavaş-yavaş. Bu da belə. Benzin işi biraz adam ürəyini sıxır elə. Bu tərəf işləmir, 5-ci gündən işləyir ancaq. Bu da ancaq ki itmiş əşyalarımızı tapır da bizim. Nə gəldi də götürür atır ora. Arxada 2 dənə odun var, onu da atarıq peçimizə tökün məsələ. Ola yavaş-yavaş. Gedək görək qaraj nə haldadır. Nə oxşayır qaraj. Neçə gündə ola yetim bağışda yetim. Neçə günə hazır olacaq? Qarajın içində zavodskoy nə gəlir görəsən? Hə boş qaraj gəlmir görəsən, elə yalandan içində yığmır. Əlavə əşyalar zətara gəlsə bomba kimi olar da. Çatırıq evə və
Və qaraş yoxdur axı qaqaş. Yəqin bir-iki gündən sonra həll olacaq. Ayıb deyil ə, mədələnirsiniz məndə ə. Yoxsa bu maşını burdan seçməliyəm. O qədər odun istədim məndən ə kişi. Heyf, ne bir yoxdur, maşını bu tərəfdə saxlayıram. Qaraş birdən risk ortaya çıxar. Maşını da tullayır göyə. Oyuna güvənə bilmirəm, oyun bugla doludu. At neytralda qalsın. Samasa benzin aldıq gəldi ən əsası. Biz şurubumuzu istehsal eləyək. At görək buranı. Hamısını dolduracam bunun içinə. Gedib bir partiyada da benzin alabilirim. Variantı yoxdur. Buradan bura da onsuz da. Almıram benzin. Lazım olanda mağaza bağlanır. Bu səfər prosesə o biri maşından gedəcəm. O biri maşın sürətlidir. Birinci bunun bir dənə hər şeyini həll eləyək. İçində heç nə yoxdur ki. Bağla. 2 dənə gilə odun var bunun içində. At maşının içinə. Gedim oranı yandırım, oradan da şəhərə gedim. Ala, mən nə edim ha? Getdik. Düzdür, bu maşın bu yollar üçün nəzərdə tutulmayıb. 6-cı adım dəqiqə cırıq-cırıq eləyəcək maşını. Amma nağarıq, varırıq, nədarırıq. Ola, yavaş ola. O qədər demədim də sənə. A, bu maşın lap zülüm verdi, mən buradan bura qalxana qədər. A, bu nə də? Bütün radiatorun zaten benzini qutardı orada. Radiator neydi? Generator. Bu hələ bir dənə bunu şey eləyəmədi, qalxanmadı. 2 dənə odunla mən niyə gəlmişəm ki bura? Mən də zülüm kimi 2 dənə odun götürüb gəlmişəm. Odun doğrayım gərək. Neçə faizdir? 113. Ay, bu pul dolacağı belə getsə. Tez bazar buradan bir 2-3 dənə odun doğrayım. Deyə bu ağ odunu həll eləyim. Gətirim yığım hamısını onun içinə. Yandır, yandır. Aha, düşmədi üstünə. Gərək o ağac əkmək üçün olan budaq qıranı götürüm. Bütün ağacların hamısını budağın qırım yanına əkim. Budağın qırım yanına əkim. Budağın qırım yanına əkim ki, ağac azalmasın da. Bu nədir? Baba kəsib doğrayıram, gedir məsəl üçün. Bir dənə salamat ağac qalmır ətrafda. İndi mən bu əllə aparım ora. Mən də zülüm kimi. Oyun oynayıram mən də başda. Düz oyun oynayıram. Bir var oyun oynayasan, bir var oyun içində oynamayasan. Nəysə, onu ora qatmayım. Başqa məsələ. BMW ilə odun yığaq da biraz nə olacaq? İlişib qalmasaq yığacam babanı. Güya şəhərə gedəcəydim də. Saxla, saxla. Hamısını yandırdım. Hər tərəfə benzin dolduracam. Benzin dolduracam özdə. Ağac dolduracam qardaş, ağac. Benzin doldura bilsəm hələ generatorun içində dolduraram da. Və yaxud da generatora radiator deyirdim. Ay, nə qarıram kişimə. Qatıb qatışdırmışam hamısını bir-birinə. Doldur, doldur, ay qardaş. BMW... Yetim BMW-yi nə günə qoydu ha? Yazdığım gəldi bu maşına. Sən bu hallara düşəcək maşın mıydın da dostum? Nel demişdi dost? Yüzün gülsün. Xıddə kimi ağac doldurmuşu yetimə. Daşıyır ha. Yani, ala, balaca ağacın elədiyinə bay qardaş. Hörmətsizlikdir qardaş. Sən bu boyda BMW-nin qabağını kəsirsən sən. Yanır görəsən bizim peçimiz Türkün məsələ. Ala açıq bir dənə qalır. Hop. Neç qoyaram sən sönəsən. Dolduracam polunu. Özüm də gedəcəm. 135 olub. Özüm də gedəcəm şəhərə. Qaydana kimi, yəni mən oranı hazır görməliyəm. Vəziyyət yoxdur yəni. Ey variantı yoxdur yəni. Qarajı düzəltməliyəm ki. Əslində şəhərə getməyin mənası yoxdur. Gedib yatmalıyam mən. Ki səhər açılsın, nə bilim. Bu qapısında nə oldu? Əzdin dağıtdım qapısını yetimə. Bağla aç. İndi bunların hamısını yığaq bura. Sizdən qabağa verim biraz. Əyim qabağa. Hop, görüm bura. Bunlar hamısı bizim üçün məsələ yanacağımızdır. Nə qədər qaldı burada? 144, 4 basokdur orada. Bunu necə eləyə bilərəm? Nəsə, bunu istehsal eləyə bilmədim. Yəqin ki, başqa cürdür. Bəlkə bu lazımdır ona. 12 dənə qapaqdır bu, hə. Bu necə istehsal eləyə? Nəsə, bu lazım deyil mənə. Hop, bir dənə bundan içə. Nə qaldı burada? 151. Odun az deyil. 2 dənə də odun ataq bunun içində. Gedə yavaş-yavaş yataq. Səhər açılmalı deyib ki. Getdik yatmağa. Sənin deyəsən yox, nəysə. Bu arada dostlar, əgər kanala yeni gəlmişsinizsə, aşağıdan kanala abunə olub, bildirimləri açmağı yaddan çıxartmayın. Həmçinin də mənə dəstək olmaq üçün şərh yazıb like ata bilərsiniz. Çox sağ olun indidən. Bəyənməsə də dislike atın. Yəni burada nə var ki? Ola. Qaqaş, nə qarıyırsan, hə? Bu maşına nə olub? Mən bu maşını bağlamışdım da, yəni konkret. Deyə elə gəldim axırıncı dəfə bunu kontrol elədim ki, bu maşının buralarının zadına baxdım. Bağlamamışam da deyəsən. Haytta da. Maşın gedib öz-özünə ora. Yaxşı ki, quyu var imiş orada. Yoxsa maşının oradan da o tərəfə gedəcəkdi. Onu yaddaşa yazmaq istəyirəm. Amma yatıb durub sonra yazmaq istəyirəm. Bəli dostlar, yatdım durdum. 400 dollar pul gəldi və gördüyünüz kimi artıq bizim bu adı nədir bunun? Qarajın düşün məsələ təməlini atdılar. Yəni qarajımız yavaş-yavaş hazır olur. Şükür Allaha ki, qarajımızı da həll eləyə bilirik. Bu maşını hara qoyaq? Bu maşını salaq buraya. Bu maşının yeri bura deyil. Bu maşını salaq bura. Bunu qaldırım yuxarıya. Öz-özünə hərəkət eləməsin də maşın. Görək bunu sürüb çıxarda biləcəm burdan, yoxsa hoqqa verməliyi bu gün. Nə acəbə özü çıxdı. Gedim odun peçimizə 5-6 dənə odun atım təzədən qayıdım. Bura. Nəsə hava dumanlıdır bu gün. Saatin səhəti 7.00. 7.22-yə estağfurullah. Hava dumanlıdır bu gün. Söndür bunu. Hava dumanlıdırsa bizim odunlara ehtiyacımız var çoxlu. Yəni 400 dollar da bizə əlavə pul verdilər. Keçin dəfə satdıqlarımızın yəni əlavə pulları səhv eləməmsə. 507 dollar pulumuz var. 4 dənə də
Polnobatok şurubumuz var. 4 tane əlavə olaraq da 211 litre de burada var. Oy da. Yani konkret yığılıb. Bu da o deməkdir ki 6 batokumuz var. Çünkü biri 120 tutursa bu da belə. Şurubdan içsək buradan. İndi neyin ya? Ne işlerimiz qaldı bizim? Bence əlavə bir işimiz kalmadı. Bir dana kalıp, yani bugünlük olarak deyirəm də sizə. Bir dana kalıp gedək o 4 dənəni sataq. Onu da sata bilərik, problem deyil. Səhər açılsa inşallah. Hələ, yani səhərsi gün gəlsə inşallah. Yani. Maşınımızı da burada saxlayaq. O iki maşının içində olsa, garajın içində olmasa da garajın təməlinin içində olsun. Hala söndürməyə yandır. Ver arxaya. Söndür buranı. Bunu da belə. Pulumuz var da, hələ onu satmaq, bunları satmağın hələ mənası yoxdur. Dostlar, bugün getdi, garajımızı həll elədik. Yani konkret biraz şurup istehsal elədik. 4 batok şurupumuz var. Orada da hardasa 2 batok şurupumuz var. Məncə bu günlük bu qədər bəsdir. Neyse dostlar, bir sonraki videoda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Aşağıdan kanala abunə olmağı yaddan çıxarmayın.